Hər kəsə salam dostlar, kanalıma xoş gəlmisiniz. Bu günləri mən Məmməd ağa ilə görüşdüm, yardım elədim, evinə getdim. Maraqlı bir video oldu. Və bundan da əlavə mən yardıma ehtiyacı olanlara əlimdən gəldiyi qədər yardım eləyirəm. Və bir də ki dostlar, biz bir-birimizə nə qədər dəstək versək o qədər yaxşı olacaq. Məmməd ağa gəlmişik Bakıda. Sənə yaxşı əlimizdən gəldi gəl yardım elədi. İndi dostlar əziyyət olmasın deyənə gördüm ki gücü falan çatmır. Yəni ki mən dedim ki aparım, yəni ki evizə verim. O da dedi ki yaxşı. İndi dostlar evinə aparam. Yəni ki indisə getdik. Dostlar, yəni ki qabada izləyicilərimi də tapmışam. Yəni ki salam mənim videoya. Yəni ki salam olsun. Qardaşı falan var. Məmməd ağanın evi burada gördüyünüz kimi. Tək yaşayırlar evdə yoxsa? Tək. Özdə fərd girmişsən birinci sənə. Hə, adam var? Yoxdur. Yox. Çağır gəl. Gəl gəl gəl. Məmməd ağanın evi gördüyünüz kimi dostlar. Qısalıdır. Gördüyünüz kimi dostlar, Məmməd ağa evdə buradır. Hara qoy? Stola var ya. Qoy stolsun ha. Bura qoyaq, verin. Və dostlar, bu Məmməd ağanın gördüyünüz kimi, yəni ki, otaq idi. Hə, ora qoyun da qan. Hə, ora. Bura qoyuruq. Hə, qoy çay. Yaxadın. Gəl, gəl.